Könlümüz vətən, sözümüz vətən, fikrimiz vətən, zikrimiz vətən. Vətəndən sarı bizim işimiz, vətəndən sarı hər yer işimiz. Yolumuz da belə vətəndən keçir, vətəndə gəzir, vətəndə yiyir, vətəndə içir. Vətəndə baxır, vətəndə görür, vətəndə sevir, vətəndə seçir. Vətəndən başqa heç nəyi görmür, vətəndən başqa heç nəyi duymur, vətəndən başqa heç nəyə uymur. Bu dörd divarda bir hava əsir. Bir hava burada hər şeyi kəsir, hər şeyi biçir. O, bir havadır, təkcə bir hava. Vətən havası, vətən havası. Heçin saflarım səndə qəlbi qan edirsən Sənə gəl, gəl deyəndə naz edib gedirsən Gəl, gəl, gəl yarım, mənə naz etmə gəl Aşıqı tərk edib bir yana getmə gəl Gəl, gəl, gəl yarım, mənə naz etmə gəl Aşıqı tərk edib bir yana getmə gəl İntizar qoyma məni, artırma dərdi qəmi Gəl, gəl, gəl yarım, mənə naz etmə gəl Aşıqı tərk edib bir yana getmə gəl Gəl, gəl, gəl yarım, mənə naz etmə gəl Aşıqı tərk edib bir yana getmə gəl Gəl, gəl, gəl yarım, mənə naz etmə gəl Aşıqı tərk edib bir yana getmə gəl Salam, istəkli tamaşaçılar Hər vaxtınız Xeyir olsun deyirəm, əziz Günaz TV izləyiciləri. Yenə sizinləyik, sizlərlə birlikdəyik. Yandırar qəlbimi, yaxar qəlbimi. Amanlar səsində, ahlar səsində. Məcnun Leyli deyib düşər çöllərə, Leyli Məcnun deyib ağlar səsində. Bəli, səsimiz. İçimizdən qopan, İçimizdən gələndir, ruhumuzu bəziyən, ruhumuzu şəfalandırandır. O səs ki, o musiqi ki, bizi bizdən alır, aparır. Qəlbimizə, içimizə hakim olur. İnsan üçün zəruri olan kədər və şadlığımıza səbəb olur. Bəli, əzizlərim, bugün də kədərimizi də, şadlığımızı da bu gözəl musiqilərimizdə tapacağıq və sizlərlə bir yerdə olacağıq. O gözəl musiqini ilk öncə sizə yetirdi və salamladı gözəl xanımımız. Yəqin ki, əziz tamaşaçılar, televiziya ekranlarından da tanışsınız.
o gözəl Şirin xanımla, o gözəl Şirin səsli, gözəl Güllü xanımla, Güllü Muradova. 2007 televiziya muğam müsabiqəsinin qalibi də əzizlərim. Yəqin ki, izləmişsiniz, tanışsınız və xoş gəldiniz deyirəm. Çox xoşdur sizləri burada görmək, bu vətən havası proqramında Güllü xanım. Başınızda vətən havası olsun deyirəm. Salamlayıram sizi, çox sağ olun. Biz də bizi izləyən tamaşaçıları, izləyiciləri, musiqiçi yoldaşlarımızın adından, Ölşənin və Ceyhun adından salamlayırıq. Çox sağ olun ki, bizi dəvət eləmişsiniz, diqqət göstərmişsiniz, minnətdarıq. Çox sağ ol, əzizim, çox xoşdur. Əzizlərim, yəni ki, o gözəl bəylərimizlə tanışsınız. Bizim proqramlarımızda sevə-sevə o gözəl musiqlər ifa eləyirlər və sizlərlə bir yerdədirlər. Canlı tariximizdir tarımız. Onu yaşadır, ona can verir o gözəl barmaqlarından. Gözəl bəyimiz Rövşən Qurbanov. Rövşən, xoş gəlmişsən əzizim. Və sizin də yanınızda həmişə ifaçı kimi, həm də gözəl bir dost kimi oturur. Qəmimizin və kədərimizin qəm carçısı deyirlər o musiqi alətinə. Kaman musiqi alətinin ifaçısı Ceyhun Muradov. Ceyhun, xoş gəlmişsən əzizim. Yenə sizi burada görmək çox xoşdur. Bizim proqramımız musiqili proqram olduğu üçün yenə sözü verək Güllü xanım sizə. Gözəlim aşığını salma nəzərdən alma həsrətindən ölürəm gəl bizə hərdən Gözəlim aşığını salma nəzərdən Həsrətindən ölürəm, gəl bizə hərdən. Sənə çoxdan vurulub bu dəli könlüm, ayamayan neyləyim ki xəbərim yox. Gözəlim aşığını salma nəzərdən ayaman həsrətindən ölürəm gəl bizə hərdən Gözəlim aşığını salma nəzərdən
həsrətindən ömrüm qəlbə Honey.
səbəbi tərbiyəti Gönçəy xəndan olmuş ey Füzuli Ey Füzuli mənim əhvalıma bir vaqif yox Böylə kim aləm onun üstünə heyran olmuş Ay aman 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 Gözəlim qəlbimlə bağlıyam sənə Əziyyət verərmi sevən sevənə Gözəlim qəlbimlə bağlıyam sənə Əziyyət verərmi sevən sevənə Yandırdın qəlbimi aman ey qaşlar kaman Məni dərdə salan yar sənsiz yaşar Eşqim əynə Yandırdın qəlbimi Aman, ey qaşları kaman Məni dərdə salayar Sənsiz yaşaya bilmərəm Ey sevgili canım Saf eşqim əynə Eşqimə inana bağlan Ah, həm, Çox sağ olun, çox var olasınız deyirəm Səsiniz var olsun deyirəm Hər zaman gözəl ruhlu olasınız Güllü xanım, biz sizlə danışanda ilk öncə Sizin haqqınızda məlumat verəndə dedik ki, 2007 televiziya muğam müsabiqəsinin qalibisiniz. Çox gəncsiniz, amma 7 ildə bundan öncə lap gənc idiniz. Sizin üçün mən istəyərdim, ümumiyyətlə, bir balacı bu haqda danışasan, yəni sənin üçün çətin olmadı ki, yəni bu müsiflər heyəti hamısı ustadlarımız idi, canlı karifeylər deyərdim. Əli Baba müəllim olub, Arif Babayev, onlar olmuşdu sizin. İstəyərdim, o müsiflər heyət daha kim idi? İndi mənim yadımdan çıxıb 7 il bundan öncə sizi izləmişəm. Arif Babayev idi, Əli Baba müəllim. Arif Baba müəllim, Ahan müəllim, Mənsum müəllim. Mənsum. Səkinə xanım. Səkinə xanım, çox gözəl, çox böyük. Sənətkarlarla demək olar ki, siz demək olar ki, o səhnəni bölüşmüsünüz. Onlar sizə qiymət verib və birinci yerə gəlib çıxmışsınız. Bəli. Çox çətindir. Nə qədər tələb olmuşdu bu? 20 nəfər olmuşdu. Amma əvvəldən seçilib 20 nəfər qalmışdı da yəqin ki. Bəli, nə qədər bir 100 nəfər var idi? 200 neçə nəfərdən seçilmişdi. Yəni o özü bir böyük bir uğurdur sizin üçün. Bilirsiniz niyə? Çox gənc olduğunuz zaman həm də səhnəyə çıxmaq, səhnədə böyük ustadların qabağında çıxış eləmək, həm də televiziya. Bilirsiniz, bir var səhnə, bir var məşq. Televiziya özü də insanın bildiklərinin, enerjisinin, hətta bildiklərinin 50%-ni götürür. Bilirsiniz, çox çətindir televiziyada çıxış eləmək. Həm burada texnika var, həm də, bilirsiniz,
böyük ustadların qabağını hər bir adam özün içində narahat olur ki, birdən bu yerdə çaşa bilərəm və yaxud hansısa bir muğamın hansısa bir yerini düz oxumaya bilərəm. Yəni, hər bir şey ola bilir, bu canlı bir ifadır. Mənim özümə də maraqlı olar, maraqlıdır, yəni gözəl tamaşaçılarımıza da maraqlı olar ki, siz necə oldu yəni bu uğuru əldə elədiniz? Mənim üçün çox maraqlıdır. Mən özüm üçün də inanılmaz bir şey olmuşdu. Yəni, gözləmirdim sözün açığı. Ustadım Sabir Abdullayev, sağ olsun, müəllimin mənim üstümdə çox əziyyət çəkmişdi. Elə qalibiyyət, müsləriyyəti də sağ olsunlar, qiymət verdilər. Amma əziyyətin, deyərdim ki, çoxunu ustadım çəkmişdi. Onun əziyyətin sayəsində idi o bütün... Orada mənə deyilən xoş söz də ona ünvanlanırdı. Mən çalışırdım ki, orada nəsə bir narazıçılıq olmasın ki, çünki mənə gələn hər bir xoş söz elə müəllimin ünvanına gedirdi. Hamısı onun zəhmətinin bəhrəsi idi ki, axırda da... Və 20 nəfərlə seçilə-seçilə gəldiniz. 3 qalib idi, yoxsa siz tək idiniz? 3 nəfər idi. 3 yer idi, 2-2 bölüşmüşdük. Bir də sizlə kim idi? Elməddin İbrahimov. Elməddin, o balaca oğlan. Çox gözəl. İndi o haradadır, mənim özümə də maraq. İstərdim ya bu verilişə dəvət eləmək. Hal-hazırda... Səs dəyişir onun. O keçid devrini yaşayır. Neçə yaşı var ki onun? 16 olub deyəsən. Aha, böyüyüb də o axbalaca bir oğlan. Biz ona baxanda çox sevirdik onun. Həqiqətən o dəf çalmağı da çox maraqlı. Dürdüm, öz-özümə deyirdim, buna baxıya bir səhnəyə bir kişi kimi çıxır. Həm dəfi vurur, həm oxuyur. Bilirsiniz, o çox çətindir. Hə, balaca kişi. Yəni ki, o bizi izləyər, bəlkə də izləyər. İzləməsə də ona... uğurlar arzulaya bilərəm. O, həm də çətindir. O cür böyük uğurdan sonra səsin elə dəyişməsi biraz insana psixi təsir edir. Amma ki, eləməsin, biz onu sevirik, həm də gözləyirik bu sənətdə. Onu gözləyirik. Əzizim Güllü, siz hansı məktəb qurtarmısınız? Hal-hazırda haradasınız? Ümumiyyətlə, bu haqda məlumat verəsiniz. Mən Asif Zeynalını bitirmişəm. Bitirmişsiniz. O vaxtda bu... Yox, o vaxtda orta ixtisas musiqi məktəbində oxuyurdum. Yox, bu yarışma olan zaman harada? Onda orta ixtisas musiqi məktəbində oxuyurdum. Orta məktəb, orta ixtisas məktəbində. Sonra sağ olsun Asif Zeynalının rektoru Nazim Məllim. Siz dəvət elədim. Dəvəti ilə getdik. Uğurlarınız oradan başladı. Böyük tramplin olub sizə birinci yer. İndi də Milli Konservatoriyada dərs alıram. Arif müəllimlə dərs alıram. Böyük ustadımız Arif Babayevdən dərs alırsınız. Buradan salamlarımızı söyləyirik. Min yaşasın deyirik. Buyurun. Çox sağ olun. Arif Babayevdən dərs alırsınız. Neçənci kursdasınız? İkinci. İkinci kursda hələ varınız. 3 ildə hələ var. 2 il, nə gözəl. Sizə uğurlar arzulayıram. Mən bilirəm ki, sizin səs diapazonunuz da çox böyükdür. Hətta mən bir eşitdim ki, siz hətta Leylini ifa eləmək istəyirsiniz. Yəni, bu əlbəttə hər bir sənətçinin, hər bir musiqiçinin, ifaçının arzusudur və fəxridir. Ora gəlib çatmaq, onu o böyük bir operada çıxış eləmək, onu oxumaq həm də çox çətindir, əzizim. Çox çətindir. Bəli, elədir. Var mı elə bir fikrin? Valla, elə fikrim çoxdan var Leyli oynamaq. Sadəcə olaraq gözləyirəm ki, dəvət eləsinlər. Özüm də bir-iki dəfə müraciət eləmişəm. Hər halda münasib bir vaxt olanda özləri mən çağırarlar, dəvət eləyirlər. Əlbəttə, əlbəttə. Mən də çox istəyərdim sizi o gözəl operanın səhnəsində Leyli rolunda görmək. Həm də çox yaraşarsınız ona. Və həm də mən, amma bayaq sual verəndə dediniz ki, Məcnunumu tapanda ifa eləyəcəm. Amma o da çox gözəl bir cümlədir. Çox da xoşuma gəldi. Yəni ki, Məcnununuz da yetişir. Yəni siz yetişmək üzrəsiniz. Məcnunum bu Leylini ifa eləməyə. Bəlkə də var, bəlkə də yetişir, bəlkə də yetişməkdədir. Olsun, sizə bir... Həyatda da demək olar ki, sizə bir Məcnun arzulayıram. Səhnədə də siz ona layiqsiniz, çox gözəlsiniz, çox şirin bir xanımsınız. Yenə sözü verək musiqiyə. Thank you.
etmə dadın. Yeah.
Çox sağ olun, Əlzim. Çox var olasınız. Hal-hazırda işlədiyiniz bir proyekt varmı, Güllü? Mən harbisa bir qulağım belə bir sözlü deyəm ki, konsertə deyəsən hazırlaşırsan. Bəli, bir konsertə hazırlaşırıq. İnşallah sözün açığı başqa bir proyektim var idi ki, onu üzümüzə gələn aylarda nümayiş elətdirmək istəyirdim. Sadəcə olaraq vaxt azlığı oldu, biraz vaxt aparacaq deyə qısa bir konsert hazırlamışıq, hazırlayırıq daha doğrusu Rövşən müəllimlə Ceyhunla bərabər. İnşallah bu yaxınlarda tamaşaçılara... Həm də sən mənə elə gəl ki, səfərlərdə də çox olursan, xarici səfərlərdə. Ümumiyyətlə, mən deyərdim ki, sən çox şanslı bir xanımsan. Çox gözəl uğurların, bəyək elə belə demədim, bir tramplin oldu o müsabiqədə sənin üçün. Mən yəni, bildiyim qədər çox şanslısan bu sənətdə. Bəli, yetərincə şanslıyam. Yetərincə, həmişə şanslı olasınız, əzizim. Xarici səfərlərdə də olursunuz məncə. Oluruq, oluruq. İndi hal-hazırda hamısına stop demişik, konsert hazırlaşırıq. Yaradıcılıqla. İşimizə ancaq vaxtımızı ayırırıq bura proyektə. Nə gözəl. İnşallah bu yaxınlarda tamaşaçılar dəvət eləyəcəyik konsertimizə. Yəni ki, çəkiliş də olacaq. Mütləq, bəli. Yəni ki, onda bəli. Tamaşaçılar sizi sevə-sevə izləyər. Bizim ümumiyyətlə verilişimizin belə bir formatı var. Musiqisiniz, musiqisiz, yəni ürəyinizdən gələn bir kuplet, nə isə muğam ola bilər, bəstəkar mahnısında, nə ürəyinizdən keçən bir musiqisiz bir ifa istəyərdim. Ola bilər elə o konsertə hazırlaşdığınız bir musiqidən bir parça, nə ürəyiniz istəyirsə, tamaşaçılar üçün ifa elərdiniz. Küçələrə sus etmişəm. Küçələrə sus etmişəm, küçələrə sus etmişəm, yar gələndən toz olmasın, yar gələndən toz olmasın, elə gəlsin, elə gitsin, elə gəlsin, elə gitsin, aralıqdan söz olmasın, aralıqdan söz olmasın, söz olmasın. Çox sağ ol, əzizim, çox gözəl musiqiyə müraciət edən xalq. Musiqisidir. Çox sağ ol, əzizim. Səsiniz var olsun deyirəm. Verilişimiz sona yetmək üzrədir. Yenə sözü verək sizə, gözəl musiqiçilərə. Buyurun. Thank you.
Qızıl günəş, köksünüzdə rahat nəfəs, çevrənizdə el, ailə, arxanızda dost olsun. Evlərinizdə birlik, süfrənizdə bərəkət, ocağınızda hərarət, əllərinizdə dostluq olsun. Üzünüzdə sevinç, sözünüzdə cəsarət, yolunuzda uğur,
həyatınızda əmniyyət, bağçanızda gül, çiçək, başınızda vətən havası olsun. Sağ olun, salamat qalın.